Mehriban Qaralova anım günündə alqırmızı geyinib. Zakir Qaralovun əmsi qızı kimə yandıq verir? Abşeron rayon səhiyyə şöbəsinin müdiri. Abşeron mərkəzi xəstəxanasının baş həkimi Mehriban Qaralovanın neqativ fəaliyyəti barədə ölkə mediasında kifayət qədər məlumat var. Məlumat üçün onu da qeyd edək ki, Mehriban Qaralova sabiq baş prokuror Zakir Qaralovun əmsi, keçmiş deputat Zahid Qaralovun qızıdır. Mehriban Qaralova əvvəllər Respublika Uşaq Xəstəxanasında baş həkimin mavini işləyib. Lakin xəstəxanada yaranan qalmaqaldan sonra Abşeron rayon mərkəzi xəstəxanasına baş həkim göndərilib. Mehriban Qaralovanın xəstəxanaya ayrılan dərman preparatlarını satması, öz işçilərinə qarşı kobud davranması, hətta onlara sizi Qoratdelin podvalına salıb döydürərim deməsi, bir ilin içində iki dəfə dəftərxana xərcləri üçün 71 min manat pul silməsi və s. barədə mediada kifayət qədər məlumat var. Yəni, bu qadının bütün əndazələri keçməsi heç kimi saymaması son həddə çatıb. Bugün gördüyümüz mənzərə isə bizə elə gəlir ki, təkcə Mehriban Qaralovanın deyil, Qaralovların üstündən bir xətt çəkəcək. Belə ki, bugün Prezident İlham Əliyevin 2 dekabr 2020-ci il sərəncamına əsasən vətən müharibəsində qəhrəmancasına döyüşmüş, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əsgər və zabitlərimizə, bütün şəhidlərimizə dərin ehtiram əlaməti olaraq sentyabrın 27-si Azərbaycanda anım günü kimi qeyd edilir. Bugün bütün ölkə və dünya gördü ki, Prezident İlham Əliyev və birinci xanım vitse prezident Mehriban xanım Əliyeva bütün tədbirlərdə başlarının üstündə şəhidlərinin şəkillərini tutublar. Ancaq millət üçün belə bir müqəddəs gündə baş həkim Mehriban Qaralova təpədən dırnağa başdan ayağa qırmızı geyinərək sanki hamıya yandıq verir. Şəkilə diqqətlə baxanda baş həkimin tuflilərinin, hətta tül paltardan aydın görünən digər əlbisələrinin də lala qırmızı olduğu görünür. Görəsən, belə bir müqəddəs gündə şəhid analarının oğullarının baş daşlarını qucaqlayıb ağladığı gündə Mehriban Qaralova bu al-qırmızı geyimi ilə nə demək istəyir? Görəsən, bunun bir böyüyü, kiçiyi yoxdurmu ki, bunu başa salsın ki, belə hərəkət eləmək olmaz? Zakir Qaralova demək lazımdır ki, əmin qızı sənə arxayın olub gündə bir at minib çapırdı, hirsi soyanda bilmirdi. İndi də millətin kədəri dərdi ilə məzələnir. Bəlkə Qaralovlar millətin kədərini bayram kimi qeyd edirlər. Az qalıb Zakir Qaralov. Səni də çağıracaqlar. Xərəyini hazırla. Qeyd edək ki, xəbərlə bağlı məlumat gündəli Baku.com saytında yer alıb. Xəbərdə səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.